Belə içəri buraxmaq istəmədik. Səbəb gətirirdilər ki, pandemiya ilə əlaqəli olmaz, amma ki bu binanın da ən balaca zalında zalında məhkəmə icrası keçirilir və tərkib də yenə eyni tərkib idi. Keçən məhkəmədə də iştirak eləmişdim, heç bir problem yox idi. İndiki məhkəmədə də iştirak eləyəndə məlum oldu ki, problem oldu və biz dedik ki, məsələn Tofiq Yalın başqa yaxınları da var, ancaq onları buraxmadılar. Yenə səbəb gətirdilər ki, 15 nəfərdən artıq olmaz, balacadır, pandemiyalı deyil, nəsə belə. Məhkəmə onunla başladı ki, vəkillərin vəsatəti ilə bağlı. Vəkillər vəsatət verdi ki, yəni məhkəmə baxışına keçməmişdən qabaq, yəni biz ittiham olunan tərəf bizik, bizim sübutlarımız, video görüntülər var və video görüntülərdə hər şey çəkilib, eləyib və Tofiq Yalqınlı və vəkillər deyilər ki, elə başdan video görüntülərə baxın, bəlkə heç elə hadisə hər şey aydın olacaq, heç bu qədər məhkəmə uzanmasına da ehtiyac yox. Ancaq dövlət ittihamçısı, hakim və onlar elə ancaq elə bütün vəsadətləri məhkəmə, bu indiyənə ki olan məhkəmə prosesinin bütün vəsadətləri baxılmamış sağlar da dövlət ittihamçısı öz dilindən dedi ki, mən onsuz da bugün bütün vericiniz vəsadətlərə baxılmamış saxlansın deyəcəm. Onu deyirlər ki, yox, sübutların siyahısı olmalıdır. Öncə zərər çəkənlərin sübutları, sonra belə. Və Tofiq Yaqublu və vəkilər deyir ki, mənim telefonumda var və hakim rəsmən, yəni hər şeyi ancaq mani törətməklə, əngəl eləməklə, hətta elə bir şeylər var ki, ona müşavirə gedib, heç ona getmədən belə, heç vəsadətlə baxmamış, dedi ki, baxılmamışsa, heç müzakirə eləmədən belə, dedi ki, baxılmamış saxlansa. Və Tofiq Yalqı orada qeyd elədi ki, demək, şüşə arxasında saxlanır və orada belə şüşələr arasında çox az məsafələr var. Zorla eşidir, qulağını belə dirir və vəkillər dəfələrlə vəsadət verdi ki, belə olmaz da biz vəkilimizlə məsləhətləşə bilmirik, bir-birimizlə danışa bilmirik, sizi belə zorla eşidir. Hakim deyir, yox, mən seçdim, deyirəm, əsas mən seçməm, mən də sizi eşitmirəm. O da deyir, o da Tofiq Yalqınlı deyir ki, İlham Əliyev kazinolarda qumar oynayanda mən Qarabağda döyüşmüşəm və mənim yanında qumbara taxladığına görə mənim qulağımda problem var və doğrudan da dəfələrlə qulağına görə eşitməsində problem olduğuna görə dəfələrlə bununla bağlı müalicə alır. Rahat eşitmir və buna baxmayaraq yenə də təmin olunmadı. O yenə əsas gətirilər ki, pandemiya deyil. Necə olur ki, dövlət ittihamçıları yanaşı otura bilir, vəkillər yanaşı otura bilir, ancaq mən gələndə pandemiya yada düşür və o buna görə də əngəllər olur. Və burada əsas proses bunun üzərində dayanmışdı ki, daha çox telefon danışıqları və orada prosesdə bir maraqlı bir məqam var idi. Demək, hadisə olub 15-25-də və Cəvahir soyadları yadımdan Cəbrayılova 15-21-də artıq 102-yə zəng edib hadisə haqqında məlumat verib. Çox absurd bir şeydir. Necə olur ki, necə bilərdi ki də, yəni hadisə 25-də olub 21-də artıq zəng edib. Və vəsadətlər bir də onunla bağlı verildi ki, anten dairəsində o zərər çəkənlər, o dırnaq arası zərər çəkənlərin bir də bizim ön telefon danışıqlarımız o vaxtlar alınsın. Hakim yenə bu vəsadətləri sonra alarıq, sonra eynən Gözəl Bayramın içindəki kimi vaxtı uzadırlar ki, yəni o operatorlarda da zaten o müddət az müddətdə qalır belə, yəni o zənglər falan ki, yəni sonra desinlər ki, vay silinib, yəni bir bəhanə olması üçün yenə vaxtı uzadırdılar. Əsasən bunlar oldu və bir də ki, Tofiq Yalqınlı deyir ki, sübut istəmirsiniz və hakim deyir ki, siz sübut istəmirsiniz, dəlillər. Mən deyirəm ki, dəlillər mənim telefonumda var, telefonumu gətirin, göstərək. Yenə yox, baxılmamış, sonra baxarıq, yəni ki, deyir ki, bəs sübut istəmirsiniz. Demək, siz də İlham Əliyevin sifarişi icra edin, siz də o Elxanla Cəbrailin, Cəvahirin bir tayısınız, yəni eynisiniz. Hakim deyir ki, yox, mən sizə, Tofiq Yalqınlı deyir ki, mən sizin hüquqlarınızı izah edirəm. Ata da dedi ki, siz mənə hüquq izah edə bilməzsiniz. Sizin heç hüququnuz yoxdur burada. İndi deyil, hüququnuz olsaydı bu dəqiqədir məncə çöldə siz və bu Cəbrayılovlar həbsdə olardınız. Eyni də dövlət iqdamçısı. Hələ ki, proses demək olar ki, vəkillərin vaxtı yox idi. Çünki saat 2-də vəkillərin başqa məhkəmə prosesləri var idi. Hakim hətta belə məhkəmə zalından çıxanda bununla bağlı müşahidə edilər ki, vəsadət verilər ki, biz istəmirik, təxirə salınca başqa bir vaxtda keçirilsin məhkəmə tarixi. Hakim qapıdan çıxanda, yox, gedin bir danışın, görüm nə deyirlər, bəlkə deyəcəklər, davam edin. Yəni, artıq bu onu göstərir ki, hakim burada müstəqil deyil, hakim burada sifarişlidir, hakim burada əmir quludur, heç bir şeyə özü sərbəst qərar verə bilmir. Nemət bəy, konkret olaraq hansı vəsadətlər verildi və neçəsi təmin oldu və ya təmin olunmadı? O vəsadətlərin verməsindən bağlı mən qeydlər apardım. Düzünsə, yadda qalanlar olmaq olardı. Birinci,
Vəsadət o ki, bizdə həm hadisənin video lenti var. Video lentini istəyir ki, məhkəmə təqdim edək və ittiham aktından sonra həmin lentin video lenti araşdırılsın. Ondan sonra zərər çəkənlərin şahid ifadələri verilsin. Və onunla bağlı təbii təmin edilməli baxılmamışsa qulandı. İkinci vəsadət onunla bağlı ki, yenə orada zamanla bağlı çoxlu ziddiyyətlər var və vəsadət verir ki, Toğlu Bey'in telefonlarının antena dairəsi müəyyən edilsin və onlar iş materialına əlavə olunsun. Yenə baxılmamış saxlandı. Vəsadətlərin biri onunla ibarət ki, Toğlu Bey'in məhkəmə zalında saxlanması ilə bağlıdır. O, Şuşa arxasında saxlanır. Hətta bununla bağlı Avropa Məhkəmənin bir qərarında o, özü onu Avropa Məhkəmənin akvarium adlandırıb və orada bunun saxlanması qanunsuz hesab edir və hesab edir ki, Toğlu Bey bizlə otursun, vəkilin yanında otursun. Həm də ki, orada eşitmə sistemi həddindən artıq pisdir. Bir söz deyən ki, mikrofona səs gəlir. Toğlu Bey yalnız qulağını o dəm şüşələrin arasından çıxartmaqla qulağısır. Ona görə vəsadət olur ki, yanımızda otursun, təmin edilmədi. Ondan başqa həmin yerə təqsirləndirilən şəxs saxlandığı yerdə 50 işçilərinin işçiləri var. Görə təhlükəsini təmin etmək üçün orada qaçmaq qeyri-mümkündür. Və özü bu qanun verici ziddir. Onlar təqsirləndirilən şəxslər. İkinci olan orada olması təqsir kimi qiymətləndirilə bilər və bundan bağlı vəsadət oldu. Təmin edilmədi. Bundan sonra bu səhvin vəsadət vardı. Bir vəsadət oldu, fikrindən çıxdı. Yəni, əsas vəsadətlər üzrə hakimin rəyi nədən ibarət? Bütün vəsadətlər üzrə baxılmamış saxlansın. Sübutlar araşdırılandan sonra məsələ yenidən qayıdılacaq. Amma qayıdılacaq Azərbaycan təcrübəsində bildik ki, növbət dəfə verilən vəsadə təmin edilməyəcək. Günün ikinci yarısında məhkəmənin davam etmə bir şübəyəni? Bizim hər üst vəkilimizin qabaqcadan təyin olunmuş prosesləri var. Mənim saat 2-də Sabah rayon məhkəməsində prosesim var. Aqır və istintaqda qabaqcadan müstəntiqlə istintaq hərəkətində iştirak edəcək. Elçin bəy isə Şirvan rayon məhkəməsinə gedəcək, qabaqca məhkəməsində. Ona görə biz iştirak edə bilməyəcək və rəsmi qaydada məhkəməyə bildirdik və rəsmi qaydada bununla bağlı vəsadət verdik ki, günün ikinci yarısında məhkəmə prosesi daha olmasın və vəkilin iştirakı olmadığında məhkəmə prosesi davam etdirilə bilməz. Məhkəmədə məndən öncə hörmətli həmkarlarımın qeyd etdiyi kimi bir çox vəsadətlər verdik. Prosesual qanunvericiliyin bizə imkan verdiyi limitlər çərçivəsində və vəsadətlər əksəri bəs işin və obyektivliyin müəyyən edilməsi ilə bağlı idi və məhkəmə hazırki mərhələdə və həm vəsadətləri baxılmamış hesab elədi və qeyd etdi ki, sonradan məhkəmə istintaqı zamanı həmin vəsadətlərə baxılacaq. Tofiq bəyin vəziyyəti necədir? Tofiq bəyin vəziyyəti səhhətlə bağlı hər hansı bir problem yoxdur. Sadəcə prosesdə biraz eşitmədə problem vardı. Yəni bu da onun çox ehtimal səhhətlə bağlı idi. Özü qeyd etdi ki, ümumiyyətlə müharibədən sonra onun qulağında eşitmədə problem var. Bununla bağlı dəfələrcə məhkəməyə müraciət etdi ki, o eşitmə imkanına məhrum olur. Və demək olar ki, prosesdə gedən danışdan çox şey tuta bilmir və biz də ondan bağlı vəsadət verdik ki, bəs məhz bu məsələləri aradan qaldırmaq üçün Tofiq bəy vəkillərin yanında əyləşsin, məhkəmə onu təmin etmədi. Növbəti məhkəmə prosesindən bağlı hələ bizə məlumat verilmədi. Məhkəmə qeyd etdi ki, özünün digər baxacağı işlərdə toqquşmanın qarşısını almaq üçün gün ortadan sonra bizə məlumat veriləcək. Cinayətlərlə həbs olunan adamları Heydər Əliyev birindən, ikindən buraxıb tutmamaq bu elə adamların 5 il itkəndən sonra... Bəy, bugünkü məhkəmə bağlı bir neçə kəlmə deyəriz. Təəssüf ki, Azərbaycanda ədalət mühakiməsi sistemi yoxdur. Hamıya məlumdur ki, Tofiq Yadıqlıya qarşı irəli sürülən ittihamlar tamamilə uydurma ittihamlardır. Heç bir əsası yoxdur və Tofiq Yadıqlının siyasi fəaliyyəti ilə bağlı olan bir məhkəmə işidir. Bugünkü məhkəmənin elə gedişində də məlum oldu ki, məhkəmə salonunda kifayət qədər boş yerlər ola-ola, hətta burada iştirak edən adamların orada olmasına, orada iştirak etməsinə imkan vermədilər. Həm də vəkillərin verdiyi məlumatdan görünür ki, hakim heç də müstəqil bir hakim kimi prosesi aparmır. Eyni zamanda irəli sürülən vəsatətlərin də demək olar ki, heç biri qəbul olunmuyor. Təbii ki, belə bir şəraitdə sifarişlə aparılan məhkəmə prosesinin nəticəsi də əslində gedən məhkəmə istintaqının nəticəsi yox, rəhbərlikdən, yuxarı instansiyalardan verilən sifariş əsasında qərarlar qəbul olunması ilə yekunlaşacaq.